Çinin Weibo adlı sosial şəbəkəsində Redmi K70 Pro smartfonuna aid olduqları iddia edilən render fotolar ortaya çıxıb. Fotolar Redmi K70 Pro'nun daha öncə ortaya çıxan sxematik fotoları ilə üst-üstə düşür. Render fotolardan da görmək olur ki, Redmi K70 Pro'nun arxa panelindəki kamera sahəsi bir növ qatlana bilən Mix Fold 3'ün arxa kamera sahəsinə bənzir. Buradan açıq aydın görünür ki, arxa kamera sahəsindəki dairəvi hissələrdən biri dekorativ rol oynayır və o özündə LED işıqlandırmanı birləşdirir. Render fotolardan belə qənaətə gəlmək olar ki, Redmi K70 Pro smartfonu yastı ekranla təchiz olunacaq. Redmi K70 smartfon seriyasının bu ilin sonuna kimi təqdim olunacağı gözlənilir. Insiderlər Apple şirkətinin OLED ekranlı cihazlarının nə zaman satışa çıxacaqlarını əks etdirən qeyri-rəsmi yol xəritəsini təqdim ediblər. Yol xəritəsində OLED ekranı əldə edəcəkləri güman edilən bir neçə Apple məhsulu əks olunub. Yol xəritəsinə əsasən şirkət öz cihazlarının OLED ekranlara keçirilməsi prosesinə gələn ildən start verəcək. Beləliklə, məlumata əsasən gələn il OLED ekranı əldə edəcək yeganə Apple cihazı 11 və 13 düym ekranlı iPad Pro planşet olacaq. 2025-ci ilin əvvəlində isə OLED ekrana 14 və 16 düym ekranlı MacBook Pro'lar keçid edəcəklər. Həmin ilin ortasında şirkət qatlana bilən 20 düym ekranlı iPad Pro'nu təqdim etməlidir. Daha sonra 2027-ci ilin əvvəlində Apple OLED ekrana sahib 13 və 15 düym ekranlı MacBook Air notebooklarını təqdim edəcək. Yol xəritəsinə əsasən 2027-ci ilin sonuna şirkət OLED ekrana sahib 21.5, 27 və 32 düym ekranlı iMac'ları təqdim edəcək. 2028-ci ilin sonunda isə şirkət 42 düym OLED ekrana sahib iMac'ı təqdim etməlidir. Qeyd etmək lazımdır ki, təqdim edilmiş bu yol xəritəsinin həqiqəti əks etdirib-etdirmədiyi bilinmir. Bu səbəbdən də ona bir qədər şübhə ilə yanaşmaq lazımdır.